İsti. Salam hörmətli tamaşaçılar. Bugünkü qonağımız Azərbaycan, Azərbaycanın Qırğızstandakı Azərbaycan Koordinasiya Mərkəzi Diasporasının vicerar prezidenti Azər Fəricov. Azər, məmnun oldum. Sağ olam, çox sağ olam, minnətdaram. Gəlməyə görə Azərbaycanın gözəl belə bayrağımızı görəndə çox təərəflənirəm ki, bu gözəl şəhərimiz var, gözəl vətənimiz var və biz kənar birdə yaşadığımıza baxmayaraq ürəyimiz hər vaxt, hər zaman Azərbaycan xalqının və Azərbaycan dövlətinin yanındadır. Bizim cənab prezidentimiz siyasətində çox yüksək vəzifəbə qiymət verilir. Nəinki Azərbaycanda, bütün dövlətlərdə və onun siyasətinə heç bir siyasət qarşı gəlməyə biz Ayər müəllim, sizə təşkilatınız haqqında bir sualım var. Təşkilatınız haqqında gördüyünüz işlər, problemlər və çətinliklər haqqında zəhmət olmasa bizə bildirin. Təşkil, bizim təşkilatdır, biz bu təşkilatın birinci Azərbaycançılığını yaşatma başqa deyə. Azərbaycançılıq bundan ibarətdir ki, dilimizi, dilimizi, mədəniyyətimizi, tariximizi Çox yüksək vəzifədə, bu e, vəzifədə onu başqa millətlərə göstərmək nə gözəl, kadimi bizim tariximiz var, bizim dilimiz var, bizim mədəniyyətimiz var və hər bir xalq bilməlidir ki, Azərbaycanın gözəl tarixi var. Və ondan başqa bizim işlərimiz təşkilatın işi ağır gündə qalan Azərbaycanlının, hər bir Azərbaycanın yolda olmaq, kömək dəstəyi etmək, hər bir işində yaxından tanış olmaq və Azərbaycançuluğu onlara yaşatmaq. Kənar yerdə özlərini qərib hiss etməsinlər. Çünki Azərbaycan kimi dövlətləri var bizim, xalqı və çox sağ olsun cənab prezidentimiz və bu heyət e, e, bu da biz eee cano Eyda Ali Qızılovəm. Azarmağım Məlum, bildiyimiz məlumata görə siz 1992-ci ildən Qırğızstanda yaşayırsınız. Sizə bir sual var. 1992-ci il 2013-cü illərdə Azərbaycan və Bakı necə fərqlənir? Bakı çox gözəldir. Bakı mən deyirəm dünyada 5 dənə ə şəhərdən biri olubdur hal-hazırda. Ən güclü dövlətlərin partitə mən deyərcə bu ölkədən beşindən biri Bakıdır. Bakı tarixə getmək üçün səyahətə lazımdır. Sadəcə olaraq Bakı etmə məqsədi, Bakının gözəlliyini hiss etmək özündə hər bir Hı. hər birinə hər bir insana lazımdır. Nəinki Azərbaycanlı başqa müddətə gətir göstərmək üçün bizim nə gözə qayğı tapdığımız var. Və bunu gözəlləş, gözəlləşməsinə mən və məndən başqa bütün dünya azərbaycanlıları adı ilə deyirəm çox minnətdar cənab İlhan Əliyev. Çox sağ ol. Ümummilli lider Heydər Əliyevin 90 illik yubileyi necə keçirildi? Hal-hazırda çox gözəl, yüksək çox gözəlliklədir. Çünki Rus koğunun siyasət bizdə mətkur, əbədidir. O lider heç vaxt ölməzdir. Bizim qəlbimizdə hər vaxt yaşayacaq və biz onu gələcək nəsilimizə verməyə hər zaman hazırıq. Bu 90 illik biz Kadine Akademiyasına, Ruski Akademiyasına bu investitda keçirir. Manas Universitetində keçirilir. Təşkilatə müəlliflərlə arasında yüksək səviyyədə keçirilir. Ümumiyyətlə təşkilatınız hansı tədbirləri keçirib, keçirib və keçirəcəkdir? Azərbaycan hansı tədbir keçirməyə? Bu gün Azərbaycan bayraq günü, Azərbaycanın dövlət günü, Azərbaycanın bayramları, Nöruz şənliyi bizim əbədi tarixdən gələn Nöruz şənliyi, Xocalı biz çox yücə qəzəb, çox yücə bir simtidir və hər zaman Xocalı hadisəsi bizim göğrəğimizdədir, ürəyimizdədir və biz Xocalının nə üçün çənaldan baxanda mən dedim kəmləbən yox daxili elədik o ürəyimizə bunu və bizim ə bu xocalı hadisəsi hər zaman hər dəqiqə önümüzdədir və biz bu 2013-cü ili xocalıyıq qeyd etmişik Azərbaycan Azermanın son olaraq xəbərlər agentliyi.com-a sözünüz və arzunuz. Çox sağ olun. Sizinlə, sizinlə şükr edirəm və mənə <coughs> minnətdarlığı minnətdarlığımdan ibarətdir. Çox qonaq qəbul etdiniz. Çox sağ olun. Minnətdaram sizə, sizin bu e, təşkilatınızda sizin işlədiyiniz işlərə də çox sağ olun. Təşəkkür edirəm. Çox sağ olun. Son, son olaraq xəbərlər.net.com nöq, olaraq sizə öz minnətdarlığımızı bildiririk və Respublika Xəbərləri İctimai Siyasi Qəzetin adından və bütün əhəmdarçılarımızın adından sizə və bütün qürbətdə yaşayan azərbaycanlılara salamlarımızı və hörmətimizi bildiririk. Çox sağ olun. Cənnət görüşlərlə. Hüseyn sahibanı müsahibəni hazırladı. xəbərlərazet.com-un xüsusi müxbiri Əsrəf Şəlbəcərlı.